Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, kultivasiyası, qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilərək sosial şəbəkələrdə onlayn yolla satışının təşkil edilməsi ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində əməliyyatlar davam etdirilir. Baş idarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Astara rayon ərazisində həyata keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olunmuş Agil Həbibov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 75 gram tiryək, narkotik vasitələrin satışından əldə olunmuş pul vəsaitlərinin yükləndiyi plastik kart aşkar edilib. Əməliyyat tədbirinin davamı olaraq onun yaşadığı evdən isə 12 kilogram heroin, 910 gram tiryək, 2 kilogram 60 gram patı, şüşə adlanan psixotrop maddə metamfetamin və bir ədəd elektron tərəzi aşkar edilib. Yasamal rayonunda həyata keçirilən digər əməliyyatlar zamanı isə narkotik vasitələrin satışı ilə məşğul olan Rüfət Əliyev və əvvəllər məhkum olunmuş Ülvi İsmailov saxlanılıblar. Rüfət Əliyevdən 2 kilogram 58 gram, Ülvi İsmailovdan isə ümumilikdə 30 grama yaxın heroin, metamfetamin, 4 ədəd metadon həbi və 1 ədəd elektron tərəzi aşkar edilib. Baş idarə əməkdaşları tərəfindən paytaxtın Nizami rayonu və Sumqayıt şəhərində həyata keçirilən digər əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Mir Müseyib Yaqubov, tanışı Tehran Mustafayev, Dünya İsmailova və Sumqayıt şəhər sakini Emil Məmmədov saxlanılıblar. Mir Müseyib Yaqubov və Tehran Mustafayevin üzərindən və yaşadıqları evlərdən ümumilikdə 1 kilogram 766 gram heroin, tiryək, marihuana, metamfetamin, eləcə də 30 ədəd metadon həbi və 2 ədəd elektron tərəzi aşkar edilib. Keçdə qəsəbəsində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Dünya İsmailovadan 12 gram, Emir Məmmədovdan isə 7 gram heroin aşkar edilib. Qeyd edilən bu əməliyyatlar zamanı saxlanılan Agil Həbibov, Rüfət Əliyev, Ülvi İsmailov, Mir Müseyib Yaqubov, Tehran Mustafayev, Dünya İsmailova və Emil Məmmədovun ətrafında aparılan araşdırmalarla müəyyən edilib ki, onlar xarici ölkələrdə yaşayan və Azərbaycana qaçaqmalçılıq yolu ilə narkotik maddələr göndərməyə çalışan narkotacirlərlə əlaqələr yaradaraq narkokuryerliyə cəlb ediliblər. Onların əsas məqsədləri əldə etdikləri külli miqdarda narkotik vasitə və psixotrop maddələri ölkə ərazisində müxtəlif şəxslərə çatdıraraq qanunsuz dövriyyəsini təşkil etmək, həmçinin narkotik maddələrin onlayn yolla satışından əldə olunan pul vəsaitlərini nağdlaşdırıb, digər dəyərli əmtəə nişanları formasında ölkə xaricinə çıxarmaq olub. Bununla da onlar narkotik vasitələrin satışından əldə edilən çirkli pulların dövriyyəsini həyata keçiriblər. Baş idarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatları əsasında Xəzər və Binəqədi rayonlarında həyata keçirdikləri tədbirlər zamanı həyatyanı sahələrində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Xələfəli Rəhmanov və İlqar Mədətov saxlanılıblar. Xələfəli Mədətovun Türkən qəsəbəsində yerləşən evinə baxış zamanı 4 kilogram 257 gram vurulmuş marihuana, çətənə kolları və elektron tərəzi aşkar edilib. İlqar Mədətovun Sultəpə qəsəbəsindəki evindən isə 33 ədəd çətənə kolu və toxumları, həmçinin 1 kilograma yaxın qurudulmuş marihuana aşkar edilib. Bu şəxslər bir müddətdir ki, narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olduqlarını və çətənə kollarını satmaq məqsədi ilə əkib becərərək xüsusi qulluq etdiklərini bildiriblər. Baş idarənin Cənub və Qərb bölgəsində regional şöbəsinin əməkdaşlarının Astara, eləcə də Yevlax rayonlarında həyata keçirdikləri əməliyyatlar zamanı isə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 4 nəfər saxlanılıb. Əməliyyat zamanı Astara rayon sakinləri, əvvəllər məhkum olunmuş Şahin Məmmədov, İsfəndiyar Süleymanov və Yevlax rayon sakinləri İmran Qurbanov, Babək Bağrov saxlanılıblar. Şahin Məmmədovun üzərindən və yaşadığı evdən ümumilikdə 2 kilogram 491 gram heroin, 1 ədəd elektron tərəzi, İsfəndiyar Süleymanovdan isə 10 grama yaxın heroin aşkar edilib. Əməliyyat zamanı saxlanılan Şahin Məmmədov Astara və ətraf rayonlarda narkotik vasitələrin satışı və qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsini təşkil edən əsas şəxslərdən biri olub. Onun atası TikTok sosial şəbəkəsində barəsində güya ölkədə narkotik vasitələrin satışını həyata keçirməsinə baxmayaraq polis əməkdaşları tərəfindən saxlanılmaması barədə məlumatlar yayılan Rövşən Məmmədovdur. Qeyd edək ki, həmin şəxs, yəni narkotik vasitələrin qaçaqmalçılığı, eləcə də satışı ilə məşğul olan qanunsuz əməlləri törədən Rövşən Məmmədov bir neçə il əvvəl tutularaq məsuliyyətə cəlb edilib və məhkəmənin qərarı ilə həbs edilib. Digər əməliyyat tədbirləri zamanı saxlanılan İmran Qurbanov və Babək Bağrovun ətraflarında keçirilən əməliyyat zamanı isə onlardan Yevlax rayon ərazisində əkdikləri və xüsusi qulluq edərək yetişdirdikləri 25 ədəd çətənə kolu aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 27 kilograma yaxın ağır tərkibli narkotik vasitələr və psixotrop maddələr, vəhəblər,
Həmçinin 58 ədəd kultivasiya edilən narkotik tərkibli çətənək yolu qanunsuz dövriyyədən çıxarılıb. Saxlanılan şəxslər məhkəmələr tərəfindən tutularaq, barələrində həbs qəti imkan tədbirləri seçilib. Bir daha vətəndaşları əmin etmək istəyirik ki, polis əməkdaşları tərəfindən ölkə ərazisində narkotik vasitələrin onlayn, yəni sosial şəbəkələr vasitəsilə, eləcə də digər yollarla satışı ilə məşğul olan şəxslərin tapılaraq saxlanılması və məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyat tədbirləri bundan sonra da qətiyyətlə davam etdiriləcək. Bu işdə əllərində məlumatı olan istənilən şəxs Nazirliyin və Baş Narkotiklərlə Mübarizə İdarəsinin sosial şəbəkələrdəki səhifələrinə müraciət edərək həmin materialları təqdim edə bilərlər. Əmin ola bilərsiniz ki, istənilən müraciət hər tərəfdə araşdırılır və anonimlik tam şəkildə təmin edilir.